Qaraskop həvəskarlarına noyabr ayının astroloji proqnozunu təqdim edirik. Əməyə qiymət olaraq videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Qoç bürcü. Noyabrın əvvəli köhnə planlara sadiq qalmaq çətin olacaq. Siz improvizasiya etməli, yeni nəsə fikirləşməli olacaqsınız. Bəzi qoçlar yalan ümidlər bəslədiklərinin aldandıqlarını və ya öz illüziyalarına qapıldıqlarını başa düşəcəklər. Vəziyyəti düzgün qiymətləndirmək təkcə yaranmış çətinlikləri deyil, həm də əlinizdə olan imkanları görmək üçün bir az vaxt lazımdır. Müsbət tendensiyaların təsiri artacaq, ayın ortası sizin üçün daha uğurlu olacaq. İş üçün yaxşı olacaq. Çox səy verilmiş bir məsələdə irəliləyiş mümkündür. Bu zaman verilən qərarlar doğru qərarlar olacaq. Onların sayəsində həyatınız xeyli asanlaşacaq. Yaxşılığa doğru dəyişikliklər şəxsi münasibətlər sferasında da ola bilər. Ailə fikir ayrılıqları keçmişdə qalacaq, sevdiyiniz insanla anlaşmaq çox asanlaşacaq. Noyabrın son günləri də əla olacaq. Alış-veriş və əməliyyatlar maliyyə məsələlərini həll etmək üçün uyğundur. Mümkün pul daxil olmaları, gəlirdə nəzərə çarpacaq artımlar mümkündür. Buğa bürcü. Noyabrın ilk günləri asan keçəcək. Bu zaman yaranan problemləri tez həll edəcəksiniz. Burada çoxdan öyrəndikləriniz, bilikləriniz başqaları üçün faydalı olacaq. Əvvəllər sizi qiymətləndirməyən, bilik və təcrübənizə şübhə edən insanlar fikirlərini dəyişəcəklər. Müsbət tendensiyaların təsiri sürətlə güclənəcək. Noyabrın çox hissəsi sizin üçün yaxşı olacaq. Ay bəzi iri miqyaslı və uzun müddətli layihələri icra etmək üçün münasibdir. Ağlınızda olan hər şeyin öhdəsindən gələcəksiniz, başladığınız işi yarıda tərk etməyin. Etibarlı insanlar ətrafda olacaq. Zamanla əsli dostluğa çevriləcək əməkdaşlığın başlanğıcı istisna edilmir. Çox şeyə başqa cür baxacaqsınız, nəyin mürəkkəb, dolaşıq göründüyünü başa düşəcəksiniz. Bir çox buğa üçün noyabrın ikinci yarısı çıxılmaz vəziyyətdən çıxış yolu, ümidsiz görünən vəziyyətin uğurlu həlli ilə əlaqələndiriləcək. Uğurlu səfərlər mümkündür. Bu həm də hərəkət etmək üçün yaxşı vaxt olacaq. Əkizlər bürcü. Noyabrın əvvəli yorucu olacaq. Bu zaman tarazlığı qorumaq çətin olacaq, bürcün bütün nümayəndələri boş təlaşdan qaça bilməyəcəklər. Bu dövr yaradıcılıqla məşğul olanlar üçün xüsusilə yorucu olacaq. Diqqəti ona cəmləmək çətin olacaq, edilən seçimin düzgünlüyünə şübhələr yarana bilər. Sizi dəstəkləyən və ruhlandıran insanlarla daha çox vaxt keçirməyə çalışın. Ayın ortalarında sevinəcəksiniz. Bu qeyri-adi ideyaların vaxtıdır. Siz onları ən qısa zamanda həyata keçirmək istəyəcəksiniz və belə bir fürsət əldə edəcəksiniz. Ancaq bunun üçün əvvəllər etdiyiniz işlərdən imtina etməməlisiniz. Onları bitirməyə çalışın, heç nəyi qaçırmadığınızdan əmin olun. Noyabrın son günlərində daha diqqətli olmağa çalışın. Bu vaxt şübhəli sövdələşmələr etmək, bir növ riskli müəssisələrdə iştirak etmək üçün uyğun deyil. Keçən impulslara tab gətirməməyə çalışın, ən vacib hədəflərinizi xatırlayın. Vəsvəsələrə müqavimət göstərmək üçün özünüzdə güc tapın. Xərçəng bürcü. Noyabrın əvvəlində iş və bizneslə bağlı yaxşı fikirlər yarana bilər. Bəzi xərçənglər gəlirlərini artırmaq və ya əhəmiyyətli qazanc gətirəcək sövdələşmələr etmək üçün gözlənilməz bir yol tapacaqlar. Bu dəfə işgüzar əlaqələr baxımından uğurlu olacaq. Ola bilsin ki, faydalı əlaqələr yaransın. Planlarınızın həyata keçirilməsində kömək edə biləcək insanlarda xoş təəssürat yaratmaq şansı olacaq. Ancaq unutmayın, onların dəstəyi maraqsız olmayacaq. Sonradan qeyri-rəsmi ünsiyyət, yeni tanışlıqlar üçün əlverişli günlər gələcək. Çox güman ki, görüşlər həyatınızda mühüm rol oynayacaq. Sürətlə inkişaf edəcək, çox canlı emosiyalar bəxş edəcək münasibətlər başlaya bilər. İntuisiyanıza qulaq asın, bu, bəyəndiyiniz insanın ürəyinə yaxınlaşmağa kömək edəcək. Noyabrın son günləri narahat, lakin çox məhsuldar olacaq. Onlar ideyaları bölüşmək, planları müzakirə etmək və həmfikir insanları axtarmaq üçün çox uyğundurlar. Maraqlı tədbirlərdə iştirak etmək, özünü ifadə etmək imkanı yaranacaq. Bu zaman təhsil, yaradıcılıq, ictimai çıxış üçün əlverişli olacaq.
Sözləriniz və hərəkətləriniz həmişəkindən daha çox diqqət çəkəcək, lakin bu sizi əsəbləşdirməyəcək. Şir bürcü. Noyabrın əvvəli işgüzar danışıqlar üçün əlverişli olacaq. Bu zaman bir çox şirlər maraqlı iş təklifləri alacaq ya da perspektivli layihələrlə məşğul olacaqlar. Unutmayın ki, rəsmiyyətlərə diqqət yetirməlisiniz. Sənədləşmə işləri, icazələrin vaxtında alınması və s. Həmişəkindən daha tez-tez dövlət təşkilatları ilə işləməli olacaqsınız. Ancaq buna görə narahat olmayın, bütün məsələlər təhlükəsiz şəkildə həll olunacaq. Ayın ortasında qeyri-müəyyən situasiyalardan qaçmağa çalışın, söz söhbətlərə səbəb olmayın, reputasiyası sizə şübhəli görünən insanlardan uzaq durun. Ətrafınızdakı insanlar nə qədər az diqqət yetirsə, bir o qədər yaxşıdır. Bir müddət kölgələrə girməkdən qorxmayın, işlərlə məşğul olmaq daha asan olacaq. Noyabrın son günləri xüsusilə yaxşı keçəcək. Burada ulduzlar sizin tərəfinizdə olacaq və onların dəstəyi sayəsində çətin işlərin öhdəsindən uğurla gələcək, uzun müddət nəticə verməyən işlərin öhdəsindən gələcəksiniz. Hadisələr uğurla inkişaf edəcək, vəzifəniz çaşqınlığa düşməmək, vəziyyətdən faydalanmaq, vaxtında hərəkətə keçməkdir. İntuisiya sizə nə vaxt və nə edəcəyinizi söyləyəcək. Qız bürcü. Əzmkarlıq və özünə inam ayın əvvəlində uğur qazanmağınıza kömək edəcək. Artıq bildiyiniz şeylərə diqqət yetirsəniz və ya yeni bir şey götürsəniz, işləmək üçün yaxşı vaxtdır. Yəqin ki, hüquqi məsələlərin uğurlu həlli nağd pul daxil olmaları və uğurlu əməliyyatlar istisnə deyil. Cazibədar biznes təklifləri ehtimal olunur. Onlardan biri kariyeranızda yeni mərhələyə başlaya bilər. Ayın ilk yarısı şəxsi münasibətlər baxımından da əlverişli olacaq. Yaxınlarınızla ünsiyyət sizi sevindirəcək, bəzi vacib məsələlərdə, ümumi planlarda asanlıqla razılaşa bilərsiniz. Əvvəllər buraxılmış səhvləri düzəltmək şansı olacaq və bunu əldən verməyəcəksiniz. Ayın ikinci yarısı da yaxşı keçəcək. Bununla belə, əvvəllər başladığınız işdən əl çəkməməlisiniz. Vəziyyəti yaxşılığa doğru dəyişə bilərsiniz, amma bunun üçün geri oturmamalısan, hərəkət etməlisən. Hadisələrin necə inkişaf etməsindən asılı olmayaraq, sakit və nikbin olmağa çalışın. Beləliklə, həm məişət mübahisələrindən, həm də işdə münaqişələrdən qaça bilərsiniz. Ən yaxşısı tənqidi fikirlər, istənməyən məsləhətlər və incidəcək zarafatlarla sizi tarazlığınızı pozan insanlardan uzaq durmaqdır. Tərəzi bürcü. Noyabrın əvvəlində çox şey yaxşı olacaq. Boş yerə vaxt itirməyin, çünki böyük uğurlar əldə etmək şansı var, ən vacibindən başlayın, ciddi məsələlərin həllini təxirə salmayın. Biznesdə təşəbbüs göstərmək, nəyə qadir olduğunuzu göstərmək üçün doğru dövrdür. Əvvəllər sizi qiymətləndirməyən, istedadlarınıza şübhə edən insanlar fikirlərini dəyişəcəklər. Ola bilsin ki, son rəqiblər sizinlə dostluq etmək istəsinlər. Bu insanlara daha yaxından baxın. Onlar sizin üçün çox faydalı ola bilərlər. Ayın ortaları ən yaxınları ilə münasibətlərinin necə inkişaf etdiyi barədə çox düşünən bürcün nümayəndələri öz hisslərinin başqalarının ruhunda nə olduğunu başa düşəcəklər. Münaqişələrin əslində nə üçün yarandığı və onları keçmişə çevirmək üçün nə etmək lazım olduğu aydınlaşacaq. Eyni zamanda işi unutmayacaqsınız, bunda nəzərə çarpacaq uğurlar əldə etmək də mümkün olacaq. Ayın sonunda daha diqqətli olmağa çalışın. Bu zaman bir çox məsələlərdə ehtiyatlılıq, eləcə də peşəkar münasibətlərdə aydınlıq tələb edəcək. Nə edirsinizsə edin, lazımsız riskdən qaçmağa çalışın. Daha sonra bu müddət ərzində göstərilən ehtiyatlılıq və uzaq görənliyə görə özünüzü bir dəfədən çox tərifləyəcəksiniz. Əqrəb bürcü. Ayın əvvəli çətin ki, mübahisəsiz keçsin. Onların əksəriyyətinin səbəbləri işdə olacaq. Öz nöqteyi nəzərini sakit və qətiyyətlə müdafiə etməyə çalışın. Bu yolla hamını haqlı olduğunuza inandırmaq şansınız daha yüksək olacaq. Sizinlə razılaşmayanları diqqətlə dinləməyi unutmayın. Faydalı bir şey öyrənmək, tezliklə sizin üçün faydalı olacaq məlumat əldə etmək şansı var mümkün pul vəsaitləri, sərfəli sövdələşmələr. Körtəbi satın almalardan çəkinmək daha yaxşıdır. Onların uğurlu olması ehtimalı azdır. Ayın ikinci yarısı bir çox məsələlərdə uğur vəd edir.
Tez hərəkət edin və gözlədiyinizdən daha çox şey əldə edəcəksiniz. Mürəkkəb iş sizin üçün tamamilə yeni olsa belə öhdəsindən gələcəksiniz. Öyrənmək asan olacaq, mürəkkəb mövzularla məşğul olmaq üçün çox vaxt lazım olmayacaq. Şəxsi münasibətlərdə təşəbbüskar ola bilərsiniz, məsələn, çoxdan bəyəndiyiniz insana doğru ilk addımı ata bilərsiniz və ya hisslərinizi etiraf edə bilərsiniz. Oxatan bürcü. Ay iş üçün əlverişli olacaq. Ulduzlar xüsusilə oxatan bürcü üçün əlverişli olacaq, lakin bürcün digər nümayəndələri də israrlı olsalar, biznesdə əsas sıçrayış əldə edə biləcəklər. Ciddi qərarlar qəbul etməyən, başqaları üçün məsuliyyət daşımağa hazır olduğunuzu hiss edəcəksiniz. Ciddi vəzifələr sizi qorxutmayacaq. Yolda bəzi maneələr olsa belə məqsədinizə çatacaqsınız. Müsbət tendensiyaların təsiri şəxsi münasibətlərdə də nəzərə çarpacaq. Düzdür, burada yaxşılığa doğru dəyişikliklərin istədiyiniz qədər tez baş verməsi ehtimalı azdır. Səbirli olun və sizin üçün əziz olanları sevindirmək üçün təşəbbüs göstərmək fürsətini qaçırmayın. Noyabr ayı bütün ailəniz üçün vacib olan işlərə başlamaq üçün yaxşı vaxtdır. Ciddi məsələləri təxirə salmamaq daha yaxşıdır. Ayın birinci yarısında onlarla məşğul olmaq daha asan olacaq. Noyabrın sonu nə qədər yaxın olsa, sakit qalmaq bir o qədər çətin olacaq. Xırda şeylərdən narahat ola bilərsiniz, heç olmasa bir şey plana uyğun getmədikdə əsəbləşə bilərsiniz. Oğlaq bürcü. Noyabrın əvvəli xoş olacaq. Bir çox oğlaqlar üçün bu zaman bəzi mühüm kəşflər, yeni imkanlar, yeni ideyalara səbəb olacaq xoş hadisələrlə bağlı ola bilər. Bu zaman təhsil və yaradıcılıq üçün əlverişli olacaq. Bəlkə də əvvəllər bilmədiyiniz istedadları kəşf edəcəksiniz. Qeyri-adi təkliflərə əhəyə deməkdən çəkinməyin. Mütləq xoş olacaq. Şəxsi münasibətlər sferasında müsbət tendensiyaların təsiri daha çox nəzərə çarpacaq. Ancaq işdə çox şey yaxşı olacaq. Çaşqın olmamaq, təşəbbüs göstərmək vacibdir. Təcrübəniz və bilikləriniz çox faydalı olacaq və məsləhətlər başqaları üçün çox faydalı olacaq. Noyabrın ikinci yarısı da əlverişli olacaq. Sakitləşəcək, maraqlı işlərlə məşğul olmaq, köhnə dostlarla görüşmək, hətta qısa bir səfərə çıxmaq üçün kifayət qədər vaxtınız olacaq. Bu, qeyri-adi təsadüflərin, heyrətamiz hadisələrin vaxtıdır. Ola bilsin ki, onlar sizə həyatınızda nəyi dəyişmək istədiyinizi anlamağa kömək edəcək və hətta bunu ən yaxşı şəkildə necə edəcəyinizi söyləyəcəklər. Dolça bürcü. Noyabrın əvvəlində özünü idarə etmək bacarığı sizə çox faydalı olacaq. Ətrafınızdakı insanlar səbrinizi sınaya bilər, sanki sizi qəsdən tarazlıqdan çıxarmaq istəyirlər. Təxribatlara tab gətirməməyə çalışın. Əvvəlki təcrübə kömək edəcəkdir. Onun sayəsində sonra peşman olacağınız bir şey söyləməyəcəksiniz və ya etməyəcəksiniz. Noyabrın ortalarına qədər pulla bağlı hər şeydə daha diqqətli olmalısınız. Əvvəlcədən planlaşdırılmayıbsa, böyük alış-veriş etməmək, şübhəli sövdələşmələr bağlamamaq, risk etməmək daha yaxşıdır. Hər hansı bir iş təklifi ilə razılaşmazdan əvvəl iki dəfə düşünün, müsbət və mənfi cəhətlərə fikir verin. Ayın ikinci yarısı daha uğurlu olacaq. Yeni üfüqlər açılacaq, hara getmək lazım olduğu bəlli olacaq. Bir çox dolçalar gələcək planlarında son vaxtlar çatışmayan bu əminliyə sahib olacaqlar. Tamamilə yeni bir şey öyrənməyə və ya bacarıqlarınızı təkmilləşdirməyə başlamağınız mümkündür və bu, peşəkar uğur qazanmağa kömək edəcəkdir. Şəxsi münasibətlər ahəngdar şəkildə inkişaf edəcək. Yaxınlarınızla vacib söhbətlərin, ümumi planların müzakirəsinin vaxtı gələcək. Köhnə əlaqələri bərpa etmək fürsəti yaranacaq, təşəbbüsü vaxtında ələ alacaqsınız, mübahisə etdiyiniz şəxslərlə barışmaq şansını əldən verməyin. Noyabrın sonu romantik sürprizlərlə xüsusilə səxavətli olacaq. Balıqlar bürcü. Asan qələbələrə ümid etməmək daha yaxşıdır. Noyabr ayı pis ay deyil, lakin istədiyiniz nəticələrə nail olmaq üçün səbrə ehtiyacınız olacaq və bu, həyatın bütün sahələrinə aiddir. Nə etsəniz də tələsməməyə çalışın. Hadisələrin inkişafını izləyin, hərəkətə keçmək üçün uyğun anı gözləməyə çalışın. Ola bilsin ki, çoxdankı müttəfiqlərin köməyi tələb olunsun.
Onların şübhəsiz sualları olacaq, ona görə də ətraflı izahatlara hazır olun. Əhvalınızı idarə etməyə çalışın. Ancaq sakit qalmaq lazımdır. Sizi nəyin sevindirə biləcəyini düşünün, bəzi maraqlı şeyləri, xoş səyahətləri əvvəlcədən planlaşdırın. Bir çox balıqlar üçün köhnə dostları görmək, onlarla keçmişin bəzi hadisələrini müzakirə etmək faydalı olacaq. Çoxlu ziddiyyətli məlumatlar olacaq. Unutmayın, dərhal reaksiya vermək lazım deyil. Sakitcə hər şeyi yoxlamaq və aydınlaşdırmaq, necə davam edəcəyinizi düşünmək, etibar etdiyiniz insanlarla məsləhətləşmək üçün kifayət qədər vaxt olacaq. Gərəksiz risklərdən çəkinməyə və çox risk etməməyə çalışın.